Sumqayıtda yerləşən Azərbaycan Cüdo Federasiyasının Sumqayıt təlim məşq bazası əsaslı təmirdən sonra istifadəyə verilib. Son illər paytaxt Bakı ilə yanaşı, bölgələrdə də yeni idman qurğuları inşa edilir, müxtəlif idman növləri üzrə klublar fəaliyyətə başlayır. Bölgələrdəki olimpiya idman kompleksləri və digər qurğular həm də yığma komandalar üçün təlim məşq bazası rolunu da oynayır. Belə məşq bazalarından biri Sumqayıtda əsaslı təmirdən sonra istifadəyə verildi. Söhbət Azərbaycan Cüdo Federasiyasının Sumqayıt təlim məşq bazasından gedir. Açılış mərasimində çıxış edən Beynəlxalq Cüdo Federasiyasının prezidenti Marius Vizer ölkəmizdə idmanın, o cümlədən cüdonun inkişafından danışaraq idmançılara bundan sonrakı yarışlarda da uğurlar arzuladı. Sonra klubun idmançıları öz məharətlərini nümayiş etdirdilər. Ən müxtəlif beynəlxalq yarışlarda böyük uğurlar qazanan Sumqayıt cüdoçuları onlar üçün yaradılan şəraitdən razıdırlar. Yığma komandalarla məşq edirik, çox sağ olsunlar. Yəni, öz nəticələrimlə ki, şəhər çempionuyam, respublikada bir neçə nəticə vermişəm. Yəni, zal çox gözəldir və mən bu zala baxaraq daha da həvəslənəcəm. Burada böyük-böyük nəticələrim inşallah olar. Baza bütün müasir tələblərə cavab verir. Binanın birinci mərtəbəsindəki 2 idman təlim məşq zalı, fitness zalı, 2 məşqçi otağı, akt zalı, tibb otağı, təsərrüfat, duş otaqları, köməkçi otaqlar, 2-ci mərtəbəsində böyük cüdo idman məşq zalı və məşqçi otaqları, 3-cü mərtəbəsində isə köməkçi otaqlar əsaslı təmir edilib. Həmçinin idman təlim mərkəzində yeni istilik və havalandırma sistemləri və kondisionerlər quraşdırılıb. Samir Urmanoğlu, Rövşən Ağalarov, Fatimə İsmailova xəbərlər.